26.400 manata nə ala bilərsən? Mən deyim. Bir dənə qəşəng bıyıdı alarsan, BYD bıyıdıdır. Taksabatlıq eləyərsən, 3 ildən də sonra satarsan 16 minə. Amma 26.400 manata tam təmirli, 2 otaqlı mənzil öz torpağında inşa edilir. Təbii ki, inandırıcı deyil, amma reallıqdır. Alo qrup təklif eləyir 070 571 51 51. Hə, düşünürsən ki, birdən keyfiyyətli olmaz, onda da nə edirsən? Qoşulursan proraba, yəni iş icraçısına gedirsən, hər şeyi ondan bir yerdə alırsan. Ona da inanmırsan və yaxud da iş necə gedir onu da bilmirsən. Onda iş prosesin telefonunda kameradan izləyirsən. Yəni işin hansı yerdədir, hara qədər görülüb, nədən istifadə olunur və s. və ilaxır. Elə indi əlaqə saxla. Bu videonu da belə deyək, ev inşa elətdirmək fikrində olan bütün dostlarından paylaş və bu canlı yayımdan, daha doğrusu bu videodan əlaqə saxladığını de, sən də endirim qazan.